Ukrayna Silahlı Qüvvələrinin 40-cı Artilleriya Briqadası və Milli Qvardiyasının birgə fəaliyyəti nəticəsində işğalçı Rus ordusunun silah-sursat ambarı, xeyli sayda döyüş texnikası və canlı qüvvəsi məhv edilib. Telegram kanallarında yayılan kadrlarda işğalçıların meşə masivində gizlətməyə çalışdığı hərbi texnikanın yerinin drone vasitəsilə müəyyən edilərək hədəfə alındığı görüntülənir. Sözü gedən görüntüləri təqdim edirik.